üçün bu ilmələr sadəcə ip olsa da, əslində burada bir ömürlük bir xatirələr gizlənir. Qərbi Azərbaycanlıların xatirələri, rənglər, təsvirlər və əl əməyi. Xalçaların üzərində işlənən simvollar onlara özünə məxsus bir ruh verir. Hər ilməsində bir xatirə, hər naxışında isə bir hekayə dayanır bu xalçaların. Hər biri əl əməyi və göz nuru olan bu xalçalar Qərbi Azərbaycanın Qaraqoyunlu və Göyçə bölgəsinin qadınları tərəfindən böyük sevgi ilə toxunub. Demək olar ki, bu sənət nümunələri Azərbaycanın xalçaçılıq sənətinin ayrılmaz bir parçasıdır. Görünüşlərinə görə bir-birlərindən fərqlənsələr də onları bir şey birləşdirir, yaddaş. Bu xalçanı bir ay müddətində bacımla toxumuşam. Bu xalçada tərənnüm olunub Cənubi və Şimalı Azərbaycan. Çünki günəş, ay və səma orada aydın göstərilir. Azərbaycanda üzümçülük, pambıqçılıq, neft və Araz çayı, Xəzər dənizi. Bunların əksəriyyətini demək olar ki, axtarıb burada tapmaq olar. Və 1985-86-cı ildə mən 5 xalça, 22-23 yaşında 5 xalça toxumuşam. Köçərkən, oradan deportasiya olunarkən ən qiymətli, özümlə bərabər ən qiymətli dəyər verdiyim bu xalça mənimlə gəldi. Bunlar isə Qaraqoyunlu bölgəsinin izləridir. Güclü, sərt və yadda qalan. Sahibə Müslüm qızı ata-baba torpaqlarından didərgin düşən zaman nənəsinin toxuduğu xalçanı özü ilə gətirib. Boyamaları çox maraqlı idi. Hərəsi təbii bitkilərlə olurdu. Sarı rəngi məsələn soğan qabığı ilə, palıd ağacının qabığı ilə, müxtəlif bitkilərin rənglənmələri ilə şox rənglər alınırdı və toxunanda evlərdə, xüsusən qış fəsillərində xanalar qurulurdu. Elə bil indiki çertyoz deyək də, çertyozu köhnə bir xalçanın elə bil üzərində ya özləri çəkdiyi bir şəkil əsasında qurur ilmə-ilmə, çox maraqla. Hərə bir elə bir həvəslə ora bir naxış verirdi, belə deyək. Nənələr nəzarət edirdi, nəvələrinə də icazə verirdilər. Hərəsi bir ilmə salıb, qayçı ilə kəssinlər. Xalçalara toxunduqca hiss eləyirsən ki, hər düyündə bir insan nəfəsi, bir göz nuru gizlənib. Bütün bu bənzərsiz sənət nümunələri ilmələrdə yaşayan tariximiz adlı sərgidə nümayiş olunub. Qərbi Azərbaycan icmasının Çəmbərək rayon icması və muzeyinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə Qərbi Azərbaycan icmasının idarə heyətinin sədri, millət vəkili Əziz Ələkbərli bildirdi ki, tarixin müxtəlif dönəmlərində bu irsin taleyi dəyişsə də həqiqət dəyişməyib. İndi isə həmin həqiqətləri üzə çıxarmağın və dünyaya göstərməyin vaxtıdır. Ermənilər həmin Sovet dönəmində evlərə sifariş verib, pulunu ödəyib, xalçalar toxutdurub, daşıyıb aparıblar və bu gün həmin xalçaları dünya ictimaiyyətinə erməni xalçaları kimi təqdim edirlər ki, bax bu həqiqətləri, bu xalça nümunələrini dünya ictimaiyyətinə çatdırmaqla biz ermənilərin növbəti yalanlarını, növbəti saxtakarlıqlarını ifşa etmiş oluruq. İcmanın idarə heyətinin sədr müavini, millət vəkili Hikmət Baboğlu isə xalçaçılıq sənətinin milli mənəvi dəyərlərimizin qorunmasında, onun gələcək nəsillərə çatdırılmasında mühüm əhəmiyyət kəsb etdiyini qeyd etdi. Xalça sadəcə xalça deyil və biz regionumuzda, böyük etno-mədəni coğrafiyamızda necə dil danışığımızı ləhcələrə, şivələrə, ağızlara bölürüksə, eləcə də xalça yaradıcılığımızı da sinifləşdiririk. Məsələn, İrəvan xalça qrupu, Gəncə xalça qrupu, Quba xalça qrupu, Şirvan xalçalıq məktəbi və s. və s. Bunlar əlbəttə ki, bir-birindən fərqlidir. Amma necə ki, dilimizin kökü birdir, bütöv mənada da Azərbaycan xalçası birdir, bütövdür, milli təfəkkürün məhsuludur. Qarşıda duran vəzifələrdən biri də Qərbi Azərbaycanın mədəni irsinin qorunması, təbliği və gələcək nəsillərə ötürülməsidir. Tədbirin əsas fəlsəfəsi, qayəsi ondan ibarətdir ki, Cənab Prezidentin təyin elədiyi kimi biz Qərbi Azərbaycanda olan məsələləri xalqımıza çatdıraq. Xalça da belə bir şeydir, o tarixin yaddaşıdır. Xalça vasitəsilə biz regionun xarakterini, insanları, sonra o təbiət
məsələlərini, abidələrini və digər şeyləri biz çatdıra bilirik. Nə yaxşı ki, xalçaları saxlayanlar var, bugünkü günə gətirənlər var və onun təqdimatı mənə belə gəlir ki, digər regionlar üçün də bir əsas olacaq ki, bu proses getsin. Xalçaların bir gün yenidən öz torpağında, öz ocağında nümayiş olunması ümidi ilə Aygün Şirnova, Rəhman Məlikov, Qərbi Azərbaycan Televiziyası.